larına qənimkəslən imişli sakinliyə xalayıb. O əməllərinə görə azadlığı ilə cavab verməli olacaq. Təbii ki, izləyəcəyik. Metro nun 28 May stansiyası ərazisində Şəmkir şəhər sakini Nigar Haciyeva çantasından mobil telefon oğurlanması barədə polisa şikayət ərizəsi ilə müraciət edib. Hüquq mühafizə orqan əməkdaşlarının həyata keçirdikləri təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bindən Əmimli rayon sakini, əvvəllər qətl hadisəsindən görə məhkum olunmuş Seymur Ağayev tutularaq istintaqa cəlb olunub. İstintaq zamanı Seymur Ağayevin metronun Gənclik stansiyasında Bakı şəhər sakini Fəridə Cəfərlinin çantasından pul kisəsini oğurladığı da müəyyən edilib. Bakı metropoliten stansiyalarında, keçidlərində, vestibüllərində və platformalarında, o cümlədən də vaqonlarda 5 minə yaxın video kameralar quraşdırılmışdı. Bunlar da Bakı metropolitenində polis şöbəsinin qarşısında qoyulmuş və əsfəna yerinə yetirilmesində, yəni konkret olaraq cinayətə qarşı mübarizənin aparılmasında uğurlu istifadə edirlər. Məsələn bunun nəticəsidir ki, ağa Əseymur Niyazovlu keçmiş əməliyyat-axtarış tədbirlərindən əsasda tutulmuşdur. 20-ci sahil metrosundan telefon qoşulub götürüb tutulmuşam yerə. Sonra bir vətəndaşla da müəssisə eləmişik, polis əməkdaşları gəlib götürüb aparım. İki dənənizdən birinin telefonun, birinin pul kisəsini götürüb atmışam. Faktlarla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir, çünki Seymur Ağayevin digər cinayətlərdə iştiraki istisna edilmir. Bu şəxsin əməllərindən başqa zərər çəkən vətəndaşlar varsa, Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə və ya Metropolitendə polis şöbəsinə müraciət edə bilərlər. Ümumiyyətlə bu üzquzardan əməli görmək bir ayıbdır, xüsusən onu qadına qarşı etmək artıq bu ayıbdan da betə